Yeni sabah hərporta istinadən xəbər verir ki, bu təkliflə deputat Tahir Kərimli Milli Məclisin Hüquq siyasəti və Dövlət quruculuğu, Müdafiə, Təhlükəsizlik və Korrupsiyayla mübarizə, Beynəlxalq münasibətlər və Parlamentlər arası əlaqələr və İnsan hüquqları komitələrinin birgə iclasında bildirib. Onun sözlərinə görə Azərbaycanın kifayət qədər qazı var. Buna gücümüz çatar. Ona görə də qaz limitinin ləğv olunmasını təklif edirəm. Qeyd edək ki, 2021-ci ilin oktyabrın 16-da Tarif Şurasının iclasında təbii qaz üzrə toptan satış və pərakəndə satış qiymətlərinin tarif tənzimlənməsinə dair qərar qəbul edilib. Qərara əsasən, əhalinin illik istehlakının 1-200 kubmetrlədək olan hissəsi üçün tariflər 10 qəpikdən 12 qəpiyə artırılıb. Əhali üçün 1-200, 2-500 kubmetrlədək və 2-500 kubmetrdən çox olan hissələr üçün tariflər müvafiq olaraq 20 və 25 qəpik olmaqla dəyişmədi və əvvəlki həddə saxlanılıb. Qeyri-hali kateqoriyasından sənaye və kənd təsərrüfatı üzrə qazın tarifləri 20 qəpikdən 22 qəpiyə artırılıb.